saat 7 tamamı gösterir. Demeli günün esas şovu başlıyor. Karşılayın. Telemekanın en tanınmış, en sevimli aparıcısı Nane Ağamalıyeva. 7 tamam. Başladı. Akşamınız xeyir olsun, hörmətli tamaşaçılar, ekran qarşısında biz izləyən dəyərli tamaşaçılarımız. Biz başladıq və istərdim ki, qonaqlarımızı təqdim etməzdən öncə anonsumuzu izləyək, daha sonra davam edəcək. Yorucu iş gününün sonunda xoş əhval ruhiyyə ilə əylənib, musiqidən zövq almaq istəyirsinizsə, gözünüz 7 tamamda olsun. Əlikram Bayramovla oğlu Qalib Bayramovun dueti. Müğənni Zahidə Günəşin qalmaqallı etrafları. Bütün xanımlar xoşbəxt olsun. Aşıq Tale Hüseynin sazlı sözlü ifaları. Nani Ağamalıyevanın çətinə salan sualları ilə 7 tamam bu gün də çox əyləncəli olacaq. 7 tamam. Birazdan ən baxımlı kanalda. Hörmətli tamaşaçılar, zaman vaxtı itirmədən qonaqlarımızı dəvət etmək istəyirəm. Zahidə Günəş, xoş gəlmisiniz. Hoş geldiniz. Sağ olsun, bu ne güzeldi. Bəli. Gözüm yoxdur. Yox, estağfurullah. Ben bilirim. Necəsiniz? Tamaşaçılarımızı çok salamlıyor. Çok sağ olun. Tamaşaçıları salamlayıram. Musikçilərimizi, operatorlarımızı, pultu ələşən rejissorumuzu, əməyi olan hər kəsi salamlayıram. Və təşəkkür edirəm ki, gözəl ürəyiniz var olsun. Çok sağ olun. Dəvətiniz üçün. Hər zaman bax belə gözəl olun. Çok sağ olun. Arzumu deyim də, Allahdan arzu edirəm ki, necə gözəlsiz, taliyiniz də gözəl olsun. Çok bax, sağ olun. Bunu arzu edirəm mən sizə. Mən həmişə bunu belə bir şeylər arzulayanda mənə. Mən deyirəm, onsuz da hər şey gözəldir və xoşbəxtəm. Bunu hər kəs bilsin. Mənim telefonumdakı status dünyanın xoşbəxti mənim dünyadadır. Bizim çox dəyərli, dünya şöhrətli Zeynəb Xanlarovanın o gözəl nəğməsindən olan sözlərdir. Çünki mən xoşbəxtlik dediyimiz anda hər bir insanın bir xoşbəxt olmaq bir qavram var da, bir öz dünyası var. Mən öz dünyamda, ümumiyyətlə, öz işində çalışan insanlar xoşbəxtdirlər. Sevdiyi işlə məşğul olanlar, insanlar. Bir tövsiyəm də olanda ki, məsələ deyirəm, mütləq bu həyatda sevdiyin işlə məşğul ol. Çünki əgər sən sevmədiyin işlə məşğul olsan, həyatının yarısından çoxunu boşa yaşamış olarsan. Ömrümüz, həyatımız, günümüz, Zahidə xanım, yalnız çalışırıqsa demək ki, sevdiyimiz iş olmalıdır bu. O qədər insanlar var ki, deyir, mənim arzum oydu bu işi görmək. Mənə yazırlar, gənc xanımlar da yazır, bizim sahədə çalışan və inşallah gələcəkdə aparıcı və yaxud ki, jurnalist olmaq istəyənlərdə. Hamısı yazanda da eyni sözü, biz istəyirik, bizim dövrümüzdə daha çox arzulayanlar var idi. Bizim üçün televiziya bambaşqa bir dünya idi. İndi bu Instagram, internet... İndi də elədir. Əlbəttə, təbii ki, televiziya, Instagram filan deyil. Amma bizim dövrümüzə heç kim məndən inciməsin, tamam bambaşqa bir... Aparıcılarımız çox da olsa, təkdəndik aparıcılar var ki, sevilir onda birisi siz. Çox sağ olun, təşəkkür edirik. Bir daha xoş gəldiniz, digər qonaqlarımıza dəvət edib. İlk dəfə verişimizdə qonaq, mənim şəxsən verişimdə, digər verişlərdə olub. Aşıq Talib Seyim qonağımızdır. Talib bəy, xoş gəldiniz. Ehtiyatlı olun. Bak görürsünüz, mən orada xəbər eləyirəməmişəm. Bu dəfə görmədim. Mən xəbər eləməmişəm.
Yox, gələndə qonaq həmişə gözüm belədir. İşarə edirəm. İki səfər yaxşı olur. Eybi yox, heç nə olmaz. O qədər yıxılırıq, biz qalxmışıq. Vaxtında, zamanında, Talih, əvvəla xoş gəldiniz. Çox sağ olun. Efirdə dəfələrlə olub ki, yıxıldığım olub, mənim şəxsən. Hətta bir efir, var idi ki, 3 dəfə qonağım da Türkiyədən gəlmişdi, yıxıldım. Nə yaxşı ki, onun Instagram yox idi, yoxsa məşhur idim. O yıxılmağa görə, amma yıxılmaq, qalxmaq, bunlar həyatın... Yıxıla-yıxıla qalxırız. Əlbəttə, necəsiz? Sağ olun, şükür Allah, siz gördünüz. Bilirəm ki, bu yürək qaslarla falan böyük bir coşku olacaq burada. İnşallah, böyük bir şov var inşallah. Maraqlıdır. Maraqlı, çox. Zamanımızı elə inşallah irəliyən dəqiqələrində buna əsir edərik. Mən rəqqasları görəndə, ümumiyyətlə, rəqqisi çox sevirəm. Və professional rəqslə bir 5-6 il məşğul olmuşam. Bizim gözəl, dəyərli sənətkar Əminə Dilbazinin tələbəsiyəm. Xalq artisti. Çinar, salamlayıram sizi, bizim Çinarlar. Və düşünürəm ki, möhtəşəm bir şey olacaq. Bir daha xoş gəldiniz. Sağ olun. Və indi nəğməsi ilə atabalanı dəvət edirəm. Ötən gün Zülfiyyə xanımoğlu ilə gəlmişdi. Bugün də Əli Kiram Bayramov, oğlu Qalib Bayramovla gəlir və nəğməsi ilə.
olsun. Nane Hanım, dünyada bilirsiniz de biz xarici televizyonlarda dedik, sizin kimi xoş məramlı deyərdim. Belə nə bilim ürəkdən adama xeyir dua verən insan görməmişəm. Gör necə oldu. Qalib ilk dəfə sizin verilişdə çıxıb. Sizdən sonra getdi konservatoriyaya girdi. Maşallah. Vallahi. Gedirəm. Getdi konservatoriyaya girdi. Qurban olum Allah. Deyirəm, evdə eşikdə də sizə dua edirik. Niyə çox görə? Sağ olun. Bu 7 saat verilişi var. 7-ci saat deyirlər. Yoxsa... Bəli, 7 tamam. 7 tamam. Adam baxı 7 tamam. Bu 7 tamamda sizlərə bol-bol sevgilər, gözəl günlər arzulayıram. Dediniz ki, bir dənə məsələyə toxundunuz da. Dediniz ki, dua edirik də sizə falan. Mən heç bilmirəm də. Çox-çox təşəkkür edirəm. Belə bir deyim var da. Deyir ki, elə yaşayın, elə rəftar edin ki, insanlardan kimsə sizin haqqınızda Allah Taala şikayət eləməsin. Ayda, nə gözəl sözlərdir. Vay o gündən ki, kimsə sizdən Allah Taala şikayət edə. Dua edirsiniz, sizə nə xoşbəxt insanam ki, bilmədən, görmədən, nə gözəl, təşəkkür edirəm. İlk dəfə olaraq siz dəvət edirsiniz qalibi. Xoşbəxtəm, nə deyim? Valla, Azad Azərbaycan kanalına təşəkkür bildiririk. Mahnınız da çox gözəldir, siz yazmışsınız təbii ki. Və əsr toy mahnısıdır, gözəl. Çox sağ olun, çox sağ olun.
Sağ olun. Teşekkür ederiz ve Talip ve grupu bize təqdim edin zahmet olmasa. Grupun aha Turan grubudur. Turan grubu eşk olsun. Evet. Çok güzel, maraqlı. Ümumiyyətlə bilirəm ki, rəqqaslarının olan oyun yaşısı bəli, her zaman lazımdır səhnələrə. Siz Moskvada 15 ildir bu grupla beraber fəaliyyət göstərirsiniz. Tam 15 il Moskvada yox, başqa şəhərdəyəm. İndi 5-6 ildir Moskva şəhərində. Yəni Rusiyada mı olmuşuz hər zaman? Rusiyada, bəli. Birinizin elə fürsətdən istifadə edirəm. Bəli. Qərbdə olan qardaşlarıma, dostlarıma, bəli, vətəndaşlarımıza salamlarımı çatdırıram Novosibirsk'i. Birinci mən orada yaşayıram. Salam verirəm mən də. Sonra indi də Moskvada çox gözəl dostlarım var mənim. Adlarım bir-bir çəksəm gərək uzun çəkər. Salam verirəm hamı. Orada da bir gözəl ansamblum var mənim. Gözəl musiqiçilərdən ibarət. Turan ansamblu. Nə gözəl. Fəaliyyət göstərir. Uğurlu olsun. Uğurlu olsun. Biraz təngin nəfəs oldum. Ev yox, siz buyurun. Təşəkkür edirik dostlar. Alqışlar ürəkdən. Çox sağ olun. Çox maraqlıydı. Əkram əlim, siz Rusiya toyu gedirsiniz, yeni davam edir. Gedirəm, hə. Necə indi, əvvəlki midir, yoxsa biraz dəyişik artıq? Əvvəlki kimi deyil, biraz zəifliyim. Hamı deyir onun, bəli. Biraz zəifliyim, amma ara sıra gedirəm. Gedirəm Rusiya. Aha. Artıq qalibnə bərabər gedirsiniz, yoxsa necə? Əvvəl ansam bundan çox gedərdik, indi bilirsiniz, məsrəf sarıdan yollarla bağlı gedə bilmirik. Məsələn, yaxın şəhərlərə, Dağıstana çox gedirdik, Makaçkalaya gedirdik. İndi bu yollarla bağlı apara bilmirəm, özü də məsrəfə görə toy sahibində çox məsrəfə çıxmasın deyim. Elə bir sindisator olur, özüm olan, bir də el olur, elə xanım olur. Bax belə, arada Qalib bəy qoşulur, gedir məndən, baxam. Yəni belə, ara sıra gedirik. Mən buradan bütün Rusiyada yaşayan, bütün dünyada yaşayan Azərbaycanlıları salamlayıram. Onlar bizim ürəyimiz, canımızdır. Allah onları qorusun və cəmi bütün Azərbaycanı qorusun. Ürəkdən alqışlayırıq onları da buradan hamısını, bütün Rusiyada yaşayan dostlarımızı. Suallarım var. Bir müddət görüşmədik, amma mənə maraqlıdır. Ümumiyyətlə, oğlunuz oxuyandan sonra reaksiya necə idi? Sən özün hansı təəssüratları gördün, məsəl üçün, ətrafdan reaksiyaları sən tez hiss edərsən. Kimsə həqiqətən səmimiyyətlə bu məsələni doğrudan da gözəl qarşıladı. Bəziləri nə ehtiyac var? Onsuz Əlikram müəllim demək olar ki, dövrünün bütün toylarını zəbt eləmiş müğənnilərdən biridir. Zəbt necə? Yəni, çox tələbatlı toy müğənnisi olub, bunu hər kəs bilir. Bir ailənin bir toyuna aparıbsa, deməli, o ailədə hamının, əksəriyyətin, övladların toyuna Əlikram müəllim idarə edib. Nə hiss elədi, nə oldu? Ümumiyyətlə, Əlikramın oğluyam. Aha. Və, yəni, adı var, müğənnə Əlikram Bayranın oğlu olmaq var. Bəli. Yəni, amma deyir ki, məsələn, çoxu deyir ki, sənətə gəldi, bəlkə istedadı yoxdur, pul xətrinə gəlib, falan-falan, çox şeylər deyirlər. Onun üçün konservatoriya baş tutdum, imtihan verdim, daxil oldum, qabiliyyətdən də keçdim. Heç bir agresiv bir şey rastlaşmadın da, hər şey yaxşı, rahat gəlir. Hər şey super, şükür Allah. Hər şey, aha. Yox, sanki görmədin. İlqar Muradovdur müəllimim. Necə? İlqar Muradovdur müəllimim. Aaa, dərərli sənətkar. Mən bir, belə deyək, playlistim var. Axşam saatlarını dinləyərəm. İlqar müəllimin də səsi, avazı bir məlhəmdir. Sanki elə bir lay-lay oxuyur. O qədər gözəl bir sənəti var ki. Mən istərdim ki, ümumiyyətlə, Rusiya toyları haqqında biraz danışaq. Xüsusən də Talib bəy, oradakı hava-havanı daha yaxşı siz bizə çatdırarsınız. Nə hiss edirsiniz, nə müşahidə edirsiniz? Bu rəqabət çox güclüdürmü? Bir dövr oldu, bir-birlərini qısqanan sənətçilər oldu. Siz daha o atmosferi gözəl hiss edərsiniz, mən belə düşünürəm. Hətta elə oldu ki, sənətkar ora gedib toya, mənə bax, onu elə danışıblar ki, mən sadəcə olaraq istəmirəm, özü istəyər, deyər. Bizim müğənnilərdən öz ansamblıyla kimsə gedib orada və sənətkar çıxıb səhni, o həmin bizim müğənnilərdən biri deyib ki, musiqiçilərinə siz qalxın artıq. Və o səhnədə dayanıb tək, təsəvvür edin, toydu da, yəni nə olacaq ki, bir dəfə mən biraz gülməyim gəlir belə şeylərə. Ruzunu verən Allahdır, ruzunu, hər hənin bir ruzu payı var da orada. Əlbəttə. Görürsünüz mü, elə şeylər çox mu olur? Valla, elə müğənnilərimiz var, Allah sana, hamısı dostlarımızdır. Gələndə o da bəzən hallarda olur da, yəni təktük olur. Orada elə bir gözəl musiqiçilərimiz var ki, yəni Əlikram müəllim də bilir, dəfələrlə orada bir yerdə olmuşuq. Yəni, buranın demək olar ki, qaymaqlarda, biz də indi orada deyim, oradadır. Gələndə elə zəng eləyirlər, orada hər şey qaydasında olur. Kim də gəlir, bizim qonağımızdır, başımız, gözümüzdə yerimiz var, müğənnilərdən söhbət, musiqiçilərdən söhbət gedir, yəni hamısı. Elə o var ki, öz dəstəsi ilə gəlir, elə bir şeylər də olur, gəlirlər ora.
Bilmirəm, indi məvacib nə qədər fərq edir buradan ora gedəndə? Əlkəm əlim, burada toydan deyə bilərsiniz mi nə qədər? Yoxsa demək istəmirsiniz də? Yoxsa deyə bilərsiniz? Hamı yerində cavab verdi mi? Bilmirəm, bəlkə istəmərsiniz, mənim sözümdən çıxmarsınız deyərsiniz, sonra istəmərəm. Qanunal deyəndə mən həyatımda, siz bilirsiniz ki, mən belə pul xatrına yaşayan insanım, kimin gücünü əlçatmağa getmişəm. Amma buradan üstün olur da, indi baxmaq. Talih də mən ansamblımda olub, Talih əvvəl biz bir yerdə çalışmışıq. Sonra birdən işitdim, Talih köçüb Moskviya. Burada çox gözəl musiqiçilər var, olan biri Talih var gözünün qarşısında. Talih çox istedadlı oğlandı, canlara dəyən oğlandı. Gedirik bizi yaxşı qarşıdan, amma pandemiya dövrü biraz çox getmişdik. Tutalım. Burada getdiyiniz bütün toyun qiyməti nədir? Orada toy qiyməti. Buradakı toyun qiyməti nədir? Bu gün sizin vurub toya istəsələr? Bütöv toy idarə etmək? Valla, məbləq müxtəlif qiymətə dəyişir. Təxminən, hansı civardadır? Eyni adamdan, Nani xanım, eyni pul almaq olmaz ki, hamı imkanı olmadı. Yox, siz adamına görə pul almırsınız ki, sənətinizə görə pul alırsınız da. Yox, elə adamlar ki, ehtiyac, imkanı. O aydın məsələdir də, indi tutalım ki, qarşınızda əgər sizin bir az imkanlı insan varsa, onun özünə görə dedi, imkanı pulunun hamısını sizə verməyəcək ki. Mən biraz başqa cürə gələk, bir standart bir rəqəm olmalıdır. Adamlar qiymət deyicin iş danışmıyor. Düz mü söylüyorum? Ya nonsun oyunda imkanı var, işləyib pul qazanıb, pulu var, imkanı da var. Hə, kasıb ailələri güzəl işləyirsiniz, ayrı mövzudur. Onu başa düşdüm. Çox sağ olun, Allah ürəyinizə görə versin. Məlum, sən ən yuxarısın görəndə. Amma orta bir məbləq olsa nə qədərdir? 5000, 6000 civarı olur. Aha, bütün ansamblinə bərabər, bütöv toy. Rusiya geçsəz bu nə olur? Rusiya ansamblı apara bilmirik ki, bunları qoymur. Hə, orada artıq ansambl var. Buradan orada musiqi. Laf yaxşı, bilet. Buradan orada musiqi çaparmağına heç ehtiyac olmur. Adlı sanlı musiqçilər var. Yəni, çox super musiqçilər. Burada hamı onu bütün başda yaşayan musiqçilər də bilir. Elə pandemiya dövründə çoxu gəldi oraya. Elə orada da qalırlar. Adlarını səhmirəm, çox hamısını salamlayıram. Bizim burada Bakıda adlı sanlı musiqçilərimiz soya gedir. Qanarar çox yüksəkdir, onu bilirik. İndi hə, də buradan aparmaq istəməyəndə biraz təxminən 2 qat olur qiymətiniz. Əlbəttə, bunu gedir. Yaxşı, Zahidə xanım gedir Rusiya toylarına? Əvvəllər çox gedirdi. Səmral... Dünyaya gələndən sonra? İki dəfə getdim, sonra getmədim. Bu dəvət mi almırsınız, yoxsa necə? Yox, alıram, amma getmirəm. Özünüz getmirsiniz? Getmirəm, hə. Niyə? Yol uzaqdır ona görə? Hətta heç burada rayonlara da getmirəm, nadir hallarda gedirəm. Ancaq Bakıda. Niyə rayona getmirsiniz ki? Səbəb nə? Çünki hər gün, yəni ki, toylarım var, çoxdur Bakıda ona görə. Bir şükür. Hər gün toyunuz var da sən? Hə. Aydındır. Bizim nə qədər vaxtımız var? Hə, olsun. Ümumiyyət tamaşaçılar, bugün hər gün toya gedirsiniz, buradan gedəndən sonra toya gedəcəksiniz məsələn? Hə. Ay, maşallah, Zahidə xanım, sizin mi qanarar nə qədərdir? Heç vaxt maraqlamamışam, mən sadəcə olaraq bilirəm təxminən ki, hər gün toylarda olan starlarımızın təxminən də qanarar nə qədərdir. Bu normal bir şeydir. Sonra deyərəm sizə, efirdə yox. Bu yaxınlarda Mənzura xanımdan soruşdum. Dedi mənə, indi özü istəyər, sonra efirdə haradasa söyləyər. Bilmirəm, bu məbləğin artırılmağı nə ilə əsasən olur və yaxud aşağı düşmək gündəmdə olmaqla mı? İstərdim ki, siz cavab verəsiniz. Aylardan da aylara fərq var da. Yanvara, fevral zəif olanda qiymətlər təbii ki, düşür aşağı. Amma sezon var. Atasının balasını var. Mart ayı var. Nə əlaqəlidir? Başa düşmədim. Məsələn, yanvar, fevral anda toy zəif olduğu üçün qiymətlər avtomatik inir aşağı. Amma yayda qiymət artıq olur. Qalib, mən nə söyləmək istədim? Məsələn, aylarla yox. Məsələn, müğənnidən müğənni qiymətlər fərqlidir axı. Bu qiymətin artmağa, azalmağa nə ilə bağlıdır? Həmin müğənninin gündəmdə olmağı ilə, yoxsa nə ilə bağlıdır?
Ruslan, səşin gəlsin. Ruslan mahnı sayıdı, çox gözəl mahnıdı. Əslində siz indi bir kəlmə söylədiniz orada. Dediniz ki, məni Rusiyaya çağırırlar, toya mən getmirəm. Məni rayona çağırırlar, getmirəm. Və oğluma görə getmirəm. Oğluma kimə etibar edin, kimə saxlayın. Və birincisi, bu sizin haqqası nəfsinizin toxluğundan da xəbər verir ki... Çünki gözüm yüksələrdə yoxdur. Həmişə belə olmuşsunuz siz? Həmişə. Çünki üzr istəyirəm hər kəsdən. Gözümü açandan ki, min şükür, hər şey görmüşəm. Bəlkə o yüzdəndir. Biraz səs verə buna. Gözümün heç nə yoxdur. Heç nə. Biraz daha ağır yalanlar söylüyorlar. Her söz bir öncekine sağır. Ağır ağır iyileşiyor. Adam o mahnını işlemişim. Bir evladın... Teşekkür ederim. Ama bilirim ki hayat mücadelenizde sanki o tək meydanda kimsə qalır və başları mübarizə aparır, mübarizə aparır və sizə biraz səs ver bana bu yerinə. Mən bir nəyi soruşmaq istəyirəm? Oğlunuzla həmişə gəlirsiniz. Sizin özünüzdən başqa o şirin, o gözəl balanı etibar edəcəyiniz başqa kimsə varmı? Əlbəttə. Kimdir? Ailəmiz. Kimdir? Bacılarım, bacımın evlatları, qardaşım, bu ailəmiz. Bir müddət oldu ki, səhnədə idiniz. Səhnədən uzaqlaşdınız. Bəli. Ailə həyatı qurdunuz. Bəli. Qurdunuz? Hə. Amma səhnədə ona görə uzaqlaşmadım. Toyunuz oldu. Ailədə itkilərimiz toyunuz olduğu oldu üçün. Bəli. Oldu toyunuz. Bəli. Doğrudan. Kim oxuydu toyunuzu? Ha, olub. Əli. Yaxşı. Çox müqəli. Hə. Demək, görməmişim toy şəkilləriniz. Bəlkə sujetdə vaxt vermişim, bilmirəm. O mövzu o deyil. Sonra ayrıldınız. Neçə ildən sonra? Neçə ildən? 6 il. 6 ildən sonra. 6 ildən sonra ayrıldınız. Daha sonra isə ananızla bərabər övladınızı böyüdürdünüz. Bəli. Sonra ananız dünyasını dəyişdi. Yenə də bir fasilə verdiniz. Bəli. Böyük bir depresiya verir. Və mən buradan Zaur'u salamlayıram. Zaur Kemal, əziz, dəyərli həmkarımız. Mən o verişdə izlədim siz efirə dönüşünüzü. Hətta ili çıxmışdı, mən yenə çıxmırdım. Yəni, o bilirəm ki, təkidlə sizi efirə çıxartmışdı da, mənim yadımdadır. Mən dəyərli dostum. O heç vaxt itirmərim onun elədiyi yaxşılıqları, o cümlədən sizin də. Çünki siz də mənim təmənnası ömür boyu dəvət eləmişsiniz. Gözəl bir jəsidir. Sizi orada görəndə, mən də ki, sizi izləmişəm, zamanda çox izləmişəm, baxmışam və görəndə oradan sizi, təbii ki, duyğulandım bir həyat hikayəsi və bugün deyirsiniz ki, mən nə qazanıram, bu mənə kifayət edir filan, yəni hər şey əladır. Nə qədər davam edəcək bu səhnə fəaliyyəti? Yox, yəni bugün xoşbəxtəm mən. Bildim, əla, nə gözəl. Nə qədər davam edəcək səhnə fəaliyyəti sizcə? Yəni, səhnədə nə qədər daha üz-üzünüzü görürsünüz? O günə kimi ki, əgər icazə verilməsə, həmin dəqiqə... Yəni, axıra qədər oxumaq istəyirsiniz? Yoxsa ki, bir müddət var insan deyir ki, mən bu yaşa qədər oxuyacam? Yox, axıra kimi deyəndə Allah Teala nə yazıbsa, o yaşayacaq. Mən deyə bilmərəm, oxuyacam və yaxud da oxumayacam. Onu qurbanı olduğum bilir, o yazıbsa, nə yazıbsa, o yaşayacam. Deyə bilmərəm, əvvəlcədən heç nə. Bilirsiniz, hərdən mən bir məqam olur ki, onu ayarını bilmirsən də, bəzən sənə çıxırız, həyat hekayəsini danışır. Deyilər, illərlə toyda olub, Əkram əm, sizə də aiddir bu. Deyilər, illərlə toylara gedib, niyə özünə evə şey eləyəməyib? Var da belə sənətkarlarımız da var olan arasında. Çox sevirəm, dünya qədər böyük hürmətimiz var əmin o insanlara. Alınmayıb, deyində həyatında nəsə olub, başlayırlar qınamağa, sən illərlə bir toya gedirdin, niyə bunu? Başqasının hekayəsidir, heç bir fikir bildirə bilmərəm bu haqda. Bəzən də olur ki, hansısa bir sənətçi öz gözəl bir həyatını göstərir, gözəl evini göstərir, qınıyırlar, olanı var, olmayanı var, niyə göstərirsən bunu, filan peşməkan, nə bilim nə, bilmirsən də, amma sizinlə bağlı, mən bir dəfə görmədim ki, siz hansısa həyatınızın bir məqamında gizləndiniz, gizlənmişsiniz həmişə. Amma indi çox xoşbəxtəm, xoşbəxtçilik də nədir, yəni, insan... Sevdiyi bir insanı tapanda, qarşılaşanda ki, illərdən sonra ki, artıq mənim dəyərimi bilən bir insan var. Ona görə bütün xanımları arzu edirəm ki,
onu başa düşen hayatında həyat yoldaşı olsun. Var indi sizdə? Bəli. Var. Bəli. A, mən sizi təbrik edirəm. İlk dəfə. İkinci dəfə. Bəli. Aaa. Deməmişdim. Sizi təbrik edirəm mən. Ümumiyyətcə, efirdə heç vaxtı deməmişəm. Ay Allah, nə gözəl bir xəbərdir bu. Zahidə Günəş ailə qurdu. Mən sizə dedim də, ilk dəfə də sizə dedim. Bəli. Dayağım. Siz nə danışırsınız? Onda təzə olublar. Hə. Aaa, harada tanış oldunuz? Qismət, tali. Yo, nə olacaq ki, nə var ki, burada harada tanış oldunuz, toyda tanış oldunuz, sizi haradasa gördü, şəkildə gördü, məsələn də? Şov proqramda, mən düzgün insanım, şov proqramda. Şov proqramda gördü sizi. Və necə yaxınlaşdı, necə tanış oldu sizinlə? O tanı, birinci məqam odur da yəni, o ilk addımda necə qəlbinizə yol tapacaq daha doğrusu. Necə yaxınlaşdı sizə? İnsanlığı ilə. Necə yaxınlaşdı da? Mənə çox maraqlı. Bilsən, heç xanıma necə yaxınlaşmaq olar? Yo, sadəcə gül gəldi mənə. Gül gəldi. İçində bir mənzər. Amma həmişə güllər, harada oluruqsa bilirsiniz ki, gül gəlir. Olur, bəli. Amma bu fərqli gül oldu. Necə oldu fərqli? Fərqliliyi nə idi? Çünki orada fərqliliyi odur ki, taleyimə. Taleyimiz? Taleyimiz, yəni, uyğun gəldi. Xəsiyyətimiz, insanlığımız. Gülün içində zərf var idi mi sizə, sevirəm, yaxud bəyəndim sizi? Yox, yox, sadəcə gül. Və sonra neçə müddətdən sonra qərar verdiniz ki, siz bu insanla həyat yaşaya bilərsiniz? Çünki böyük xəyanətdən sonra kiməsə inanmaq... Güvəndim. Çünki sizin dediyiniz bir söz vardı, mən xəyanətdən sonra inanmadım. Bəli, illərdən inanmadım. İnanmadınız. Amma inamsız da yaşamaq olmaz. Əlbəttə. Onu öyrəndim. Və öyrəndim ki, heç kim pis ola bilməz. Yaxşı insanlar da var. Həyat öyrətdi onu da mənə. Sizin də bərabər həyat yoldaşınızla bərabər? Bəli. Yoldaşınız? Bəli, gözləyirəm. Peki, çağıraq. Yox, qətiyyəm. Sevmir, əkələrə çıxmalı. Yox, onun işi də elə işdir ki... Adını deyə bilmərik, deməyək, yox deməyək. Mən sizi salamlayıram, yəqin ki, bir məndə izləyəcəksiniz, yox. Bizim bu gözəl xanım xoşbəxt olub, Zahidə xanım xoşbəxtliyə layiq bir sənətçidir. Ərkan əm, təbrikləriniz alın. Bir gəlin bura, bir təbrik edin. Gəlin bura, Ərkan əlin. Bir ürək, sənət yoldaşısınız. İllər sonra Zahidə xanım ailə yatı qurub, ölmə tamaşaçılar. Nə gözəl, ilk dəfə çıxılıyırsınız buna. İlk dəfədir, hə. Mən o qədər sevindim, Zahidə xanım. Çeli müğənilər var ki, heç deməmişəm. Yəni ki, şəxsi həyatımı niyə deməliyəm ki? Sadəcə siz dediniz və... Madiyərdinə madiyərdinə. Qardaşıma. Amma qeyd eləmişsə bunu. Və belə düşündüm ki, bəli, qeyd eləmişim. Və belə düşündüm ki, niyə də saxlayayım ki? Mən istəyirəm, bütün xanımlarımız xoşbəxt olsun. Yaxşı, burada mənə çox maraqlıdır. Sizi illər sonra xoşbəxt edən o insana ürək sözünüz üç kəlmə ilə ifadə etsəydi, standart cümlə olmamalıdır o. Zahidə xanımın öz dünyası var axı. Bax, o kamera bizi çəkir indi hal-hazırda. Siz o üç cümlə ilə o insana nə ifadə edərdiniz? Bir həyat yolu gəldiniz, düzdür Məlikan müəllim? Görək deyə biləcək. Məncə deyər, çünki xanımlar, xanımlar zərifdirlər. Bir xanıma deyəndə ki, sən kişi kimi güclüsən, Xoşum gəlmir. Mən bilirəm, bizim güclü, mən özümdə xarakterizcə çox güclü bir insanam. Amma hər bir xanım özündən güclü bir insanın yanında, o belə bir xanım inanmıram ki, olsun ki, istəməsin. Mən istəyirəm ki, siz onun insanla ailə qurulmuşsunuzsa, o insan güclü bir insandır. Və toylara da hətta icazə vermir, amma ki, elə ailə toyları var ki, etməyə lazımdır. Yerə baxı, niyə getmir? Rostoran da şey. Yox, o deyil. Yox, mən onunsuz da getmirdim. Bilirsiniz nədir bu? İnsan o qədər könlü toxdur ki, Allah onun yüz qatını nəsib elədi, də? Bəli, elədi. Doğrudan da elədi. Başa düşdünüz, Əkrəm əli. Elədi. Və onun sözündən də çıxmıram. Doğrudan da elədi. Mən onsuz da ağlı başında olan bir insanam, bildiyiniz kimi, yəni çoxları bilir. Amma elə... Yaxşı, üç kəlmə elə nə deyirdiniz ora? Deyin ona. Deyin. Gözləyirəm. Yaxşı ki, yəni dəyərimi bilir. Bir mahnını dəyişək, mahnını dəyişək. Bir dəqiqə, mahnını dəyişək. Məni Zahidə Günəş olduğu kimi... Bir dəqiqə, bir dəqiqə. Mahnını dəyişək. Bəli. Hörmət tamaşaçılar, Zahidə xanım ailə həyatı qurub və indi hal-hazırda həyat yoldaşına buradan təşəkkür mesajı ünvanlayacaq. Sadəcə Zahidə xanımı göstərək və buradan bu kamerada sizi yalnız çəksin. Biz Əlkiram Əlmə kənara çəkilirik və sizi bir dənə göstərsin. Yox, yanımda olur. Mən sizin yanınızdayım. Amma bir dənə sizin o təşəkkürünüzü... Sadəcə təşəkkürüm odur ki...
Allah kalbinize göre sizin de talihinizi her zaman güzel yazsın. Ben, güzel insanlarla karşılaşasınız. Amin. Allah'tan teşekkür istemişim. Teşekkür ederim size. Çok sağ olun. Teşekkür ederim. Çok sağ ol Galip. Teşekkürler. Hürmet amca, reklam fasilesinde bir neçe böyle maraqlı söhbətimiz oldu Zahide Hanım'la. Zahide Hanım orada bir açıklamaları oldu ki, gel görəsən. Sən demək Zahide Hanım, ailə həyatı qurmazdan öncə, həyat yoldaşı, ona böyük bir imarət, belə böyük bir ev hazırlayıb və hətta özünüz danışında, bahçasında ne edib? Siz daha az-az səhnələrə gedəsiniz deyə sizin için necə bir səhnə yaradı? Səhnə yaradı. Bir dən gördüm ki, hələ orada ustaları işlədir ki, səhnə. Türümlə gözəldir, deyir, şov, restoran şovusuna heç vaxt gedməyəcəksin. İstəyəndə burada oxuyacaqsan. İnanırsınız. Yani, siz bilirəm ki, TV köçmək biraz zaman vaxt aparır. Bunu siz ailə həyatı qurandan öncə hazırlamağa başlayıbdırsın için yəqin ki, hə, düzdür, elə bir mən xəyallarımda olub, amma bilmirdim ki, taliyimə belə bir şey rəstaşaram. Ona görə də Allah təala deyir ki, sən ürəyin təmiz olsun, bir şey istə məndən. Neçə mərtəbəlidir ev? İkisi hazırdır, üç. Üç? Hə, tikilir hal-hazırdır, indi onun üçün əşyası falan. İnşallah ilk orada çəkilişə biz gələrik. İnşallah, inşallah. Aa, nə gözəl i̇nşallah. Oldu bu xəbər. Sağ ol, əzizim, var olun. Her zaman deyirəm də Nainə xanım, sizin gözəl qəlbinizə mən qurban. Teşekkür ederim ama var olun. Maşallah. Zahidə Günəş, mən bilirəm ki, artıq evladınızla beraber bundan sonra çok güzel bir hayat, firavan güzel bir hayatınız olacak. Bəli, İnşallah bəli. Allah tek can sağlığı nəsib eləsin. Çok sağ ol, əzizim, var olun. Hörmətli tamaşaçılar, hə, mən istərdim ki, sizə sponsorlarımız haqqında danışım. Barmağınızda üzüyü var idi, baxmadım. Takmırsınız. Takmışam, var. Hani? Ha, sonra. Yaxşı. Hörmətli tamaşaçılar.
arkadaşlar, Kontakt.com baş sponsorumuz. 70% de indirim Kontakt'ta. İlin en büyük indirimini karşılayın. Noyabrın 16'sından 26'sına dek büyük cümeye özel nağd alışla 70% de indirimleri kaçırmayın. Üstelik indirimli kıymet taksit kartlarıyla ve 6 defa hisselere bölerek ödeyebilirsiniz. Bu defa istedik terasın Kontakt'tan indirim yanlışına düşeceksiniz. Etraflı Ulduz 60-60 ömresine zeng vurun ve yaxdı Kontakt.az saytından 70% de indirimlerden faydalanan mühteşem kampanyadır. Abşeron Ticaret Mərkəzi hakkında danışım size. Eve nesi lazımdırsa qəti özünüzü yormayın. Birbaşa gidin Abşeron Ticaret Mərkəzinə ve bütün bağ mebeli, xırdavad, minbir xırdavad, ofis mebeli, eviniz için, elektronika məhsulları hamısı orada var. Abşeron Ticaret Mərkəzi evin içine işin şuararda belədir. Hal-hazırda görürsünüz. Rəfatan dairəsinin yanındadır. Beta. Beta çayı ise keyfiyyət həm də büdcəyə qənaət etmək deməkdir. Digər çay qutular Beta'dan uzun olsa da Beta çay daha ağır gəlir. Ağır çəki boydan qat-qat zərfəlidir. Və çay alanda mütləq çəkiyə baxın. Beta çayı qutuya yox, çəkiyə baxmanızı tövsiyə edir. Və mən istərdim ki daha sonra burada biraz Beta'nı dedim, sonra gəlir bizdən Reproduksiya Sağlamlıq Mərkəzi uzman doktor Öndər Tulumbacı. Sonsuzluqdan əziyyət çəkən uzun illər övlad sahibi olmaq istəyənlər Öndər Tulumbacı müraciət eləsinlər. Sən ana olacaqsan, bu Reproduksiya Sağlamlıq Mərkəzinin şuarıdır. Reproduksiya Sağlamlıq Mərkəzi dünya standartlarına cavab verən bütün avadanlıqlarla təchiz olmuş bir klinikadır. Sonsuzluqla bağlı 20 ildən sonra övladı olanlar, mən dəfələrlə baxdı danışmışam, Öndər bəy müalicəsindən sonra həqiqətən dünyanı qarış-qarış gəzib, heç bir faydasını görmüb, Öndər bəy müalicəsindən sonra valideyn olanlar var. 051-970-4050 nömrəsidir. Saysız hesabsızlıq xəstələr. Gəl. Evin necəsən, bir salamlaşaq. Sən bu stilin, maşallah, hər zaman, İrvini bir göstərin. İynə ilə gəlmişsən yenə. Ben bilirəm ki, bir-birinə gözəl hədiyələr. Bizim təzə gəlinimiz üçün də. Deməli, hörmətli tamaşaçılar, İYİDƏ-də 40% indirim hələ də davam edir. Sizə unudulmazlıq vəd edir İYİDƏ. Təşəkkür edirik. Qeyd edək ki, bu kampaniya noyabrın 19-una qədər davam edir. İYİDƏ biri-birindən gözəl ətirlərlə yolunuzu gözləyir. Yəni, hər zövqə uyğun ətir var İYİDƏ-də. Və Yasamal rayonunda yerləşən Ləzzət Şirniyyat evi İrayda xanım. Şirniyyat gəlib masanın üzərindədir. Gələn qonaqlar hamısı hər zaman sizin şirniyyatlarından yeyirlər. Amma bir qoxusu gəlir ki, gəl görəsən, inanılmaz dərəcədə. İrayda xanım artıq işinin peşəkarıdır. Bu aydın məsələdir. Geyinmə görəsi Çinar xanım, sizə təşəkkür bildirirəm. Çimax belə bir gözəl libas hazırlayıb və mən sizə özəl təşəkkürümü bildirirəm. Çox sağ olun. Makyajla görə isə hər zaman olduğu kimi əzizim Sur Hüseyin. Sur Hüseyin makyajları seçilir. Mən efirə çıxdığım ilk gündən itibarən Sura əzizim, sənin əl işin, sənin o gözəl zövqün, ali təhsillisən və tamam bambaşqa sən də, mən də peşən insanlarıyıq və mən yaradıcı insan, həvəsi yalnız bu sahə olan insan bu qədər fədakar ola bilər. Əzizim, təşəkkür edirəm Suram mənim. Və saça görə isə Ruxaya təşəkkürlər. Çox sağ olun qızlar. Təşəkkürləri heç nə unutmadım ki. Yox, birazdan sizin ifanızı eşidəcəyik. Demək və indi isə sizi dəvət edirik. Bəli, Tali sizin ifanızla buyurun.
Talih, mən çox şad oldum ki, siz bugün bizim verişimizə gəldiniz. Rusiyaya qayıdacaqsınız, bilirəm. Amma təbii ki, sizi gözləyirik burada. Hər gəlişinizdə, inşallah. İnşallah bundan sonra tez-tez görüşərik. İnşallah, tez-tez. Hörmətli tamaşaçılar, qonaqlarımıza təşəkkürlər. Xəbər oldu, nə oldu? Nə oldu? Nə? Talih burada müşahidə edəndə Zahidə xanım mənə evinə qonaq çağırdı. Nə danışırsınız? Nə, mənə demir. Amma bir gün tanışlığa hamınızı çağırın belə. Sizə qurban verdiyiniz işiniz. Təbii ki, gələcək. Bəli, beləliklə, Qarabağ ansambli bədii rəhbəri Oqtay müəllimə bir alqışlayaq. Etibar Qasımoğlu tarda, Əliyev, Çingiz kamançıda, Rıza sintezatordadır. Cəfər Sadıq Sultanov nağarada. İcazə verək bizim musiqiçilə bir gözəl bir ifa eləsinlər. Bir icazə verir məndən. Bəli, bəli, bəli. Mən də icazə versəydiniz, stilistim, vizajistim Roza xanıma təşəkkür edirəm onun əziyyəti gördüyü səhərində. Təşəkkür edirəm bizə. Sizi belə gözəl verirəm. Bacımın verişinə gəlirəm, gözəl görmək. Həmişə kimi. Söz sizədir dostlar. Təşəkkür edirəm hər kəsə.